üzərində dayanacağıq. Paşinyanın bu qədər mətləbləri üzə çıxarıb sağlam Ermənistan qurmaq ideyası ona neçəyə başa gələcək? Bax, bundan danışacağıq. Siyasi şərhçi Rəşad Bayramov studiyamızın qonağıdır. Rəşad bəy, buyurun, xoş gəlmişsiniz. Paşinyan deyir ki, türklərlə, azərbaycanlılarla bizim aramızı ruslar vurub. Əslində, bu bizim üçün yenilik deyil. Ermənilərin kimlər tərəfindən ora köçürüldüyü, necə Qarabağa gəldikləri, orada azərbaycanlılara qarşı necə bir nifrətlə yaşadıkları, hər birinin kökündə nə dayandığını biz bilirdik. Paşinyan bugün bunu etiraf edir. Yəni, biz bilirdik, Ermənistan cəmiyyətində müəyyən dərəcədə bunu bilən kütlə var idi. Amma Paşinyan bugün bunu açıq şəkildə dilə gətirir və seçki öncəsi dilə gətirir. Nə baş verir? Paşinyan nə etməyə çalışır? Mariya Zaxarova deyir ki, o vaxt KKB yox idi. Əslində Paşinyan cəsarət eləyib, bizim türklərlə aramızı Rusiya vurdu demədi. KKB vurdu dedi. Və bu da ondan irəli gəlir ki, birbaşa... Rusiya və KKB dedi. Birbaşa, belə deyək, müəyyən... Yəni, əvvəldən qeyd eləyə bilərdi. Təbii ki, KKB Zaxarova düz deyir, 54-cü ildə yaranıb. Amma heç kimə sir deyil ki, Birinci Dünya müharibəsində, Qafqaz zəfəsində Rusiya Osmanlıya qarşı tək savaşmırdı. Təbii ki, çoxlu sayda Rusiyanın ordularının tərkibində çoxlu sayda erməni batalyonları fəaliyyət göstərirdilər və məhz onların vasitəsilə Osmanlıya qarşı mübarizə aparırdı və bir ideologiya yayırdı həmin ərazilərdə. İdeologiyada xristiyan əhalini türklərin, belə deyək, türklərdən qurtarmaq, onları qorumaq və s. bu adla faktiki olaraq erməni batalyonları formalaşmışdı və nəticə etibarilə bunun kökü həmin dövrdən başlayır. Ondan sonra 15-ci il Van hadisələri, ondan sonra olsun QRU'su, olsun NKVD-si, olsun KKB-si, yəni tarix boyu təbii ki, Rusiya ermənilərdən bu məsələdə bir alət kimi istifadə edib və nəticə etibarilə Paşinyanın dediklərində də həqiqət kifayət qədər yüksəkdir ki, doğrudan da ermənilərlə türklər arasında və ümumiyyətlə o cümlədən də ermənilərlə Azərbaycan arasında ən çox, belə deyək, o intriqanı alovlayan, faktiki olaraq onları bizlərə qarşı düşmən mövqeyə körükləyən Rusiya olub, bu Çar Rusiyasının vaxtında da belə olub, ondan sonraki dövrdə də belə olub və bu günlərdə, təəssüf ki, Rusiya bu günlərdə onu davam etdirir. Yəni, özünün ayrı-ayrı bəyanatları ilə, Ermənistanın daxilində 5-ci kolonu vasitəsilə, revanşizlər vasitəsilə, kilsə vasitəsilə, yenə də faktiki olaraq bu məsələ Ermənistan daxilində, belə deyək, körüklənir. Amma burada Paşinyanın indi bu məsələyə niyə münasibət bildirməsi önəmlidir. İndi münasibət bildirməsinin səbəbi var, çünki Paşinyan təkcə bu məsələni qeyd eləmir, bir neçə məsələni qeyd edir və bildirir ki, bu seçkilərdə xalq sülhə səs verməlidir. Yəni, bu günləri Paşinyanın alternativi olan qüvvələr kimlərdir? Sülh istəməyən, revanşist mövqedə dayanan, davamlı olaraq Azərbaycan, Türkiyə ilə münasibətlərin normallaşmasının əleyhinə mövqe qoyan insanlardır ortaya. Və ikinci bir tərəfdən də faktiki olaraq Rusiya tərəfindən idarə olunan bir toplumdur və cəmiyyət yarıya parçalanmasa da Rusiyanın müdafiəçiləri və qərbə inteqrasiya tərəfdarlarına parçalanıbdır. Və indi Paşinyan bu cür mövqe ortaya qoymaqla faktiki olaraq o qərbə inteqrasiya tərəfdarları hansılar ki, onların da beyinlərində nə olur olsun, o revanşist hisslər hansısa bir məsələdə qalıbdır. Körpəliyindən, bağçadan əgər bir uşağa Türkiyə nifrət, Azərbaycana nifrətlə böyüyübsə, bunların bu kompleksdən qurtarması üçün müvafiq mesajların verilməsi lazımdır və bunları da Paşinyan eləyir. Niyə eləyir? Yenə deyirəm, təkcə belə deyək, Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşması üçün yox, təkcə Ermənistanla Türkiyə arasında münasibətlərin normallaşması üçün yox, həm də seçkiyə hədəflənən bir şeydir. İnsanların beyinlərinə mesajların ötürülməsi, yəni sülhün alternativi, bax bu olacaq və bu günləri bunun arxasında yenə Rusiya dayanır, KKB fəaliyyətini davam etdirir və ona görə də siz o mövqeni yox, bu biri mövqenin müdafiəsində dayanır. Bəs bu Paşinyanın hesablamalarından əksini bizə göstərsə, yəni Paşinyanın əleyhinə çevrilsə bu siyasi addımı, onda nə baş verəcək? Rusiya seçki qabağı Paşinyanı
dırnaq arası desək, cəzalandırmaq istədi və elə bir ciddi fiqur qoydu ortaya, elə argumentlərlə onu inandırdı, etimad qazandırdı ki, həmin şəxsə Ermənistan cəmiyyəti üzünü Paşinyandan çevirdi həmin şəxsə. Bu halda nə baş verəcək? Burada iki məsələ var. Birinci ondan ibarətdir ki, Paşinyan təbii ki, bunun əks effekt verə biləcəyini düşünərək, əvvəldən ölçüb biçərək bu bəyanatı verir və demək ki, müəyyən bir arxayınlıq var. Arxayınlıq da ondan ibarətdir ki, Paşinyan uzun müddətdir Rusiyanın o 5-ci kolonunun ayrı-ayrı belə deyək, dirəklərini silkələməklə məşğuldur faktiki olaraq. Böyük ölçüdə siyasi müxalifət sıradan çıxarılıb, biz neçə il ərzində onların toparlanıb Paşinyana qarşı real qüvvə olaraq ortaya çıxacağına şahidlik eləmədik. Ona görə də kilsə köməyə gəldi. Baqrat köməyə gəldi. Təbii ki, Qareginin tapşırığı əsasında. Seçkilərdən öncə gedəcək Qaregin. Və Rusiyadan gələn sifariş əsasında bunlar ortaya gəldi. Başladı onları neytrallaşdırmağa. Əvvəl korrupsiya məsələlərini qoydu ortaya, daha sonra subaylıq andı məsələsini, mənəvi məsələləri qoydu ortaya. Ondan sonra çox rahat şəkildə həbslərə başladı, Gümrüyün arxiyepiskopunu həbs elədi və gördü ki, artıq cəmiyyətdə o cür belə deyək, əks-səda yoxdur. Yəni, təsəvvür edin, bundan bir 10 il qabaq Qareginə qarşı hansısa bir Ermənistan liderinin bu cür bəyanatla çıxış eləməni onun 3 gündən sonra hakimiyyətdən getməyinə bərabər. Ona görə Paşinyan birinci ağıllı davranaraq dini inancları orada sanki zəiflətdi. Daha doğrusu kilsəyə olan etimadı zəiflətdi. Kilsəyə də yox, mən belə deməzdim tam kilsəyə etimadı. Çünki bunun üçün çox uzun bir dövr lazımdır. Kilsə rəhbərliyinə. Kilsənin siyasi addımlarını zəiflətdi. Kilsə rəhbərliyinə. Əslində bilirsiniz nədən qaynaqlanır? Bu Ermənistanın özünün qanunvericiliyindən, konstitusiyasından qaynaqlanır. Yəni Ermənistanda kilsə Ermənistan Respublikasının konstitusiyasına görə dini qurum deyil. Ermənistanda kilsə konstitusiyaya görə milli qurumdur. Və milli qurum olaraq da bu verici şəkildə siyasi proseslərə belə deyək, təsir etmə imkanındadır. Paşinyan məhz ona hədəfləndi və onların belə deyək, təsirlərini neytrallaşdırmaq üçün müvafiq addımlar atmaq istədi və bacardı da əslində. Konkret suala qayıdaq, əks təsir məsələsi. Paşinyan bugün arxayındır bu əks təsir o dərəcədə böyük olmayacağına. Niyə arxayındır? Çünki erməniləri kifayət qədər yaxşı tanıyır. Ermənilərin 2-ci Qarabağ savaşından və antiterror əməliyyatlarından sonra hələ də müharibə qorxusu ilə yaşadıqlarını kifayət qədər yaxşı bilir. Yaxşı bilir ki, növbəti müharibə halında 10 mindən artıq fərarisi olan bir ölkədir də. Yəni Paşinyan bunu bilməmiş deyil. Bilir vəziyyət necədir və bilir ki, insanlar yeni müharibədən qorxurlar. Ona görə yox ki, Azərbaycana sevgiləri oyanıb birdən-birə. Ona görə yox ki, birdən-birə Türkiyə ilə dost olmaq istəyirlər. Yox. Sadəcə yeni müharibədən qorxduqları üçün və Paşinyanın alternativinin də sülh yolu olmadığını başa düşdükləri üçün bu günləri Paşinyanın belə deyək, yanında dayanıblar. Hər nə qədər reytingi 18-ci il reytingi olmasa da, hər nə qədər 21-ci il olmasa da, amma bugün çoxluq onu müdafiə edir. İkinci səbəb, Paşinyan belə demək mümkünsə tarana gedir, vabank gedir. Çünki birinci bu Ermənistan üçün taley yüklü bir seçkidir. İkincisi Paşinyan və komandası üçün taley yüklü bir seçkidir. Paşinyanın hakimiyyətdən getməsi və bugünkü müxalifətin və yaxud da Rusiyanın seçki öncəsi çıxara biləcəyi hər hansı bir yeni şəxsin hakimiyyətə gəlməsi revanşistlərin hakimiyyətə gəlməsi deməkdir. Onlar da Azərbaycana qarşı revanşist hisslərdən öncə Paşinyanla bağlı konkret addımlar atacaqlar. Paşinyan və komandası ilə bağlı. Həbslər də olacaq, təzyiqlər də olacaq, hər şey olacaq və bunu bütün komanda göz önünə gətirərək bütün gücünü bu istiqamətə qoyub ki, nəticə etibarilə seçkilərdə belə deyək, maksimum niyyətlərinə nail olsunlar. Biz gələk, təbii ki, Ermənistan daxilindən danışırıq. Ermənistanın xarici siyasəti, xüsusilə də Azərbaycanla münasibətləri indi əsas diqqət mərkəzində olan bir məsələdir və söhbət sülhdən gedir. Sülhə dair atılan addımlardan gedir, müsbət açıqlamalardan gedir, kommunikasiyalardan gedir. Yəni, hər şey çox yaxşı görünür. Amma biz bunun fonunda, Tavuşda bunkerlərin tikildiyini bugün öyrəndik. Müasir silahlarla təchiz olunduqlarını öyrəndik. Məhz Tavuş istiqamətində gücləndirilir qüvvələr. Niyə? Hansı təhlükə var?
delimitasiya, demarkasiyaya da təsir göstərə biləcək bir xəbərdir bu. Nə baş verir orada? Baxın, 2024-cü ildən etibarən Tavuş faktiki olaraq qaynar bir nöqtə Ermənistan daxilində halına gəlib. Yəni biz Baqratın Tavuş hərəkatına başlamasını da xatırlayırıq, delimitasiya və demarkasiya işlərinə yerli əhalinin narazılığını da xatırlayırıq, nə qədər evin orada faktiki olaraq Azərbaycana verilmə məsələsi, kommunikasiya xətlərinin Azərbaycan ərazisinə keçmə məsələsi və s. kimi bu məsələlər var və nəticə etibarilə insanlarda çox böyük narahatçılıq var idi bundan bağlı. Onlar təhlükəsizlik məsələlərini ortaya qoyurdular, biz iç-içə necə yaşayacağıq, bizim təhlükəsizliyimiz necə təmin olunacaq kimi məsələlər var idi və uzun müddət, belə deyək, Paşinyan hakimiyyəti buna biganə yanaşaraq, sülh olacaq, problem olmayacaq, sadəcə sözlə ifadə eləyərək sakitləşdirildi onları. Amma seçki ilidir. Faktiki olaraq seçki kampaniyasına start veribdir Paşinyan özü üçün. Ona görə məhz o qaynar nöqtələrə birbaşa özü gedib görüşlər keçidir. Bunu mən belə adlandırardım. Yerli əhalinin sakitləşdirilməsi üçün, onlar üçün hər hansı bir təhlükənin mövcud olmayacağını, belə deyək, təqdim etmək üçün seçkilərdən sonra bunkerlər və s. və ilaxır tikirlər. İkinci bir məsələ də burada var. O bizim əleyhimizdə çevrilməyəcək. Ya mən düşünmürəm. Ermənistan istəyir bütün sərhəd boyu bunkerlər qaçsın, düşsün, onun ən müasir silahlarla təchiz eləsin. Dəyişən nə olacaq ki? Öz ərazisidə özü bilər, nə edir eləsin. Dəyişən heç nə olmayacaq. Çünki yenə deyirəm, Ermənistan, baxın, əslində düzgün qərar verdilər və 2026-cı il büdcəsində hərbi xərclərin 300 milyon dollar təqribən dəyərində azaldılması haqqında, belə deyək. Bunların fonunda Hindistandan da qırıcılar aldığını da bilirik. Təbii ki, alır. Qırıcılar alır, Fransadan alır. Fransadan da alır, başqalarından da alır, pulla da alır, pulsuz da alır, kreditə də götürür və s. və ilaxır. Yəni, yenə deyirəm, amma biz bir fərqi qoymalıyıq da ortaya. Azərbaycanın müdafiə xərclərinə ayırdığı vəsait Ermənistanın müdafiə xərclərinə və çox ağıllı da deyirlər. Deyir, biz nə qədər bunu artırsaq da, onsuz da Azərbaycanın hərbi xərclərinə bərabər səviyyəyə gətirib çatdıra bilməyəcəksə bunu, onda bu qədər vəsaitin boş-boşuna xərclənməsinə nə ehtiyac var? Odur ki, indi bilirsiniz nətərdir məsələ? İndi Ermənistan daxilində istəyir Paşinyan bəyanatı, istəyir Simonyan bəyanatı, Ararat Mirzəyanın bəyanatı, hərəsinə bir rol verilib, faktiki olaraq hakimiyyət daxilində bir rol bölgüsü aparılıb və icazə də verilib ki, kim nə mövqedən istəyir bəyanatlar versin. Məsələn, Paşinyan bir söz deyir, Ararat Mirzəyan başqa söz deyir, Simonyan tamamilə fərqli bir şey deyir. Məqsəd bütün narazı kütlələrin maraqlarına cavab verə biləcək mövqələrin ortaya qoyulmasından ibarətdir. Addımlar da o istiqamətdə atılır. Bu günləri bağlanan müqavilələr var. Hindistanla, Fransa ilə. Bu bugünkü deyir ki, 5 il bundan qabaq da bağlanmışdı da bu müqavilələr. Onun nə qədərsə gəldi, çatdı Ermənistana. Böyük ölçüdə bunların bir çoxu gəlib çatmadı. Bu sadəcə Azərbaycana psixoloji təsir idi, Azərbaycana psixoloji təzyiq idi. Çox arxayınsız. Qarşımızdakı Ermənistandır. Yəni onlar gizli şəkildə əldə edə bilməzlərmi? Yox, başa düşürəm. Yəni əldə edib nə edəcəklər? Milyardlarla dollar pulsuz Rusiya bunlara onsuz da o silahları vermişdi də. Yəni, nəticəsi nə oldu? Bilirsiniz, bu günləri Ermənistan artıq nəticənin nə ola biləcəyini kifayət qədər anlayır, kifayət qədər başa düşür. İkinci bir tərəfdən, burada konkret götürülən öhdəliklər var. Bu öhdəliklərin icrası istiqamətində, bu təkcə Azərbaycan qarşısında götürülən öhdəliklər deyil. Bu, Amerika Birləşmiş Ştatları qarşısında götürülən öhdəliklərdir, bu beynəlxalq birlik qarşısında götürülən öhdəliklərdir. Bu günləri Cənubi Qafqaz regionu faktiki olaraq böyük güclərin mübarizə meydanına çevrilibsə, sən də orada özünün yolunu seçmisənsə, yəni qərbə inteqrasiya yolunu seçmisənsə, sən bu addımları mütləq şəkildə atmalısan. Sən bunu atmalısan, sən məcbursan bunu eləməyə. Çünki yəni, Ermənistanın özü də deyir, Paşinyanın ki, bu talih yüklü bir necə deyirlər, seçki olacaq Ermənistan üçün. Doğrudan da elə olacaq. Bu günlər Ermənistanın faktiki olaraq talihi həll olunur ortada. Və Ermənistan kifayət qədər yaxşı bilir ki, Eçməzdində o hərbiçiləri niyə tutdu? Yəni, təxribat ehtimalı var idi. Azərbaycana qarşı hansısa addımların atılma ehtimalı var idi. Rusiyanın özünün sifayişi ilə daxildə hansısa addımların ehtimalı var idi. Ermənistan kifayət qədər yaxşı bilir ki, bu günləri istənilən qığılcım yeni müharibənin başlamasına və Ermənistanın çox ağır
bədəllər ödəməsinə yatırıb çıxara bilər. Bu gün faktiki olaraq Ermənistan ən azından indiki sərhədlər daxilində qoruyub saxlamaq istəyir Paşinyan. O ki qaldı, həm silah alır, raket alır, onu alır, bunu alır. Nə eləsə də Azərbaycan qədər ala bilməyəcək. Nə eləsin bunu eləyə bilməyəcək. İkinci də silah, texnika və s. bir şeydir, döyüşən ordu başqa bir şeydir. Yəni, əgər döyüşmə istəyən ordu yoxdursa, əgər müharibədən qaçan 10 minlərlə fərarisi olan bir ölkədən söhbət gedirsə, əgər bu dövrlər ərzində, mən hələ müharibədən qabaqki dövrü demirəm, təkcə 2020-ci ildən sonraki dövrdə kütləvi şəkildə Ermənistanı tərk edən insanlar var və sayları da az deyil. Bunların hamısı o problemlərdən, o yeni müharibə qorxusundan və s. ölkəni tərk edib qaçan insanlardır. Yəni, ona görə də Paşinyan bunu kifayət qədər yaxşı bilir, yaxşı başa düşür ki, bu günləri Azərbaycanla yeni münaqişə nələrə yatırıb çıxara bilər. O baxımdan onun bugün, belə deyək, silahlanmasıdır, yeni texnikaları almasıdır, yeni silahların istehsalıdır. Bu, növbəti mərhələ üçün atılan addımlardır. Paşinyan bu seçkidən sonra nəhayətdə ən azından sərhədlərdən Rusiyanın çıxarılması haqqında qərar vermək məcburiyyətindədir. Çünki o bunun öhdəliyidir. Qərb qarşısında götürdüyü öhdəliyidir. Amma bugün öz imkanları ilə o sərhədləri qoruya bilirmi? Qoruya bilmədiyi üçün bu maksimum şəkildə o dediyimiz silahlanmağa, yeni modern silahlar almağa, ordu ilə bağlı təlimlərin sayını artırmağa və s. məcburdur. Başqa cür ola da bilməz. Çünki bu ölkənin ərazisi, bu ölkənin təhlükəsizliyi faktiki olaraq Ermənistanın hərbi birlikləri tərəfindən qorunmur. Rəşad bəy, bu keçdiyimiz həftəyə damğasını vuran bir açıqlama da var idi. Alen Simonyandan gəlmişdi. Dedi ki, Azərbaycan və Türkiyə prezidentlərini biz İrəvana gözləyirik, dəvət də göndərəcəyik. Bu hələ ki, dedi, şifahidir, amma yazılı da olacaq, göndərəcəyik. Türkiyədən də müəyyən dərəcədə ilkin impulslar gəldi ki, son anda qərar verə bilərik. Hələ ki, dəqiq bir qərar yoxdur. Azərbaycanda da qeyri-rəsmi mənbələrə isnadən bir məlumat gəldi ki, bunun üçün hələ çox tezdir. Amma Alen Simonyan onun ardından başqa bir açıqlamasında təkrar təhlükəsizlik təmin olunacaq deyildi, biz onları gözləyirik dedi. Nə baş verir? Niyə israrla Azərbaycan və Türkiyə liderinin İrəvana getməsi istənilir? Seçki öncəsi hansı dividendləri qazanmağa çalışır erməni rəsmilər? Nəzərə alsaq ki, Paşinyanın seçki platforması və Paşinyan komandasının Ermənistan ictimaiyyətinə təqdim etdiyi sülhdür. Yəni, başqa bir şey təqdim eləmir. Keçən seçkilərdən fərqli olaraq yeni bir şey yoxdur. İqtisadi göstəricilərdə bir, necə deyilir, artım yoxdur ki, onun üzərində hansısa mövqe qursun ki, biz bunu elədik, bunu da eləyəcəyik və digər sahələrdə də. Yəni, bu günləri və Paşinyanın alternativ güclərinin hansı mövqedən çıxış elədiyini də nəzərə alsaq, Paşinyanın bir nömrəli kartı sülh kartıdır. Ona görə də sülh sazişinin konstitusiya dəyişiklikləri edilmədən imzalanmasına səy göstərir. Ona görə də bu sülhü təqdim eləmək üçün Azərbaycan prezidenti və Türkiyə prezidentinin seçkilər öncəsi, onu da nəzərə alaq ki, bu samit, Avropa Siyasi Birliyi samiti seçki öncəsi keçiriləcək və əslində samitin ilin birinci yarısında Ermənistana salınması da Qərbin bu seçkilərdə Paşinyana verdiyi dəstəyin əslində nümayişi idi. O qədər ölkə rəhbərləri gedəcək, iştirak eləyəcək, ictimai rəyə faktiki olaraq alt şuura təsir eləyir bütün bunlar. Seçki öncəsi bu dəstək idi. Amma doğrudan da yəni, bu günləri tezdir. Çünki niyə tezdir? Azərbaycan prezidentinin orada iştirakı faktiki olaraq Ermənistanın götürdüyü öhdəlikləri icra etməyin vacibli olmadığı qənaətinə yatıra bilər. Yəni, bu günləri faktiki olaraq sən konstitusiya dəyişikliyi hələ həyata keçirməmisən. Zəngəzur dəhlizi istiqamətində hələ ki, Amerika ilə bu və digər danışıqlar aparılır, onu planlaşdırılır nələrsə, amma real addımlar yoxdur, real fəaliyyət. Hələ o dövrə qədər bir alternativ də təklif elədi Paşinyan. Yeri gəlmişkən, əgər o xəritəmiz hazırdırsa, biz monitora təqdim edərdik. Uzun bir məsafədən Ermənistanın içindən keçid. Sən 42 kilometr məsafədə mənim təhlükəsizliyimi təmin eləməklə bağlı hələ problem yaşayırsansa, sən o boyda uzun məsafədə Azərbaycanlıların təhlükəsizliyini necə təmin eləyə bilərsən? Zəngəzura alternativi idimi bu, yoxsa Zəngəzura qədərmi?
Yox, reallaşa Zəngəzura biləcək alternativ deyil. Ümumiyyətlə Paşinyan deyir ki, təkcə Zəngəzur dəhlizi deyil, başqa yollar da var, onların da açılışı mümkündür və Zəngəzur açılana qədər bu birlərin daha rahat, daha tez başa gəlmə ehtimallarından da danışır. Təbii ki, absurd təkliflərdir. Yenə deyirəm, təhlükəsizlik məsələsi bizim üçün prioritetdir, bizim üçün çox vacibdir və bu günləri Ermənistanın da bu təhlükəsizliyi təmin etmək kimi imkanları yoxdur. O baxımdan həm bu məsələ var, həm ümumiyyətlə bu günləri hələ ki konkret ortada bizim Ermənistanın ata biləcəyi addımlarla bağlı real bir şey ortada olmadığı halda prezidentin durub həmin tədbirdə iştirakı təbii ki düzgün başa düşülməzdir. İkinci bir tərəfdən bu elə bir tədbir deyil ki, hansısa qərarlar qəbul olunsun, hansısa mütləq şəkildə iştirak etmək vacibiyyəti olsun. Məlumdur ki, Avropa Siyasi Birliyi samiti daha çox məşvərətçi belə deyək, tədbirdir. Müzakirələr aparılır bu və ya digər məsələ ilə bağlı. Yəni, hansısa qərarın qəbulu gözlənilmir. Və onu da deyək ki, gələn il keçiriləcək yeganə tədbirdə deyil Avropa Siyasi Birliyinin. Bilirik ki, ilin ikinci yarısında da İrlandiyada keçirilməsi nəzərdə tutulub. Yəni, orada da gedib yenə də Azərbaycan tərəfi iştirak eləyə bilər. O baxımdan elə bir, belə deyək, əhəmiyyət daşımır ki, mütləq şəkildə orada iştirak eləməliyik. Ərdoğan gedə bilərmi? Prinsip etibarilə gedə bilər. Yəni, Paşinyan 2 dəfə səfər edibdir, belə deyək, Türkiyəyə. Yəni, cavab, belə deyək, addımı olaraq istəsə yəni o tədbirdə iştirak eləyə bilər. Bu da hər hansı bir şey dəyişməyəcək. Amma burada əslində bunlar çox təkid edirlər bunun üzərində. Amma burada bir psixoloji məsələ də var ki, onu nəzərə almırlar. İstər-istəməz o revanşist dediyimiz qüvvələr mütləq şəkildə bir orada etiraz aksiyası keçirtməyə cəhd eləyəcəklər. Hətta bu başlığa çıxarmışdılar. Belə bir məqalə oxumuşdum mən erməni kütləvi informasiya vasitələrində ki, hazır olun, Azərbaycan lideri İrəvana da gələcək. Bir gün onu da ələ alsalar, heç təəccüblənmərik. Belə bir başlığa çıxarmışdılar. Yəni, təsəvvür edin də, prezident gedir ora, etiraz aksiyaları keçirilir. Təbii ki, bu etiraz aksiyaları varsa, polis qüvvələri, xüsusi xidmət orqanları tərəfindən onların mütləq şəkildə oradan neytrallaşdırılması təmin olunacaq. O aksiyalar yatırılacaq. Bu, əslində, seçki-qabağı kampaniyada Paşinyanın əleyhinə işləyə bilər. Çünki deyəcəklər ki, baxın, dünənə qədər düşmən dediyimiz ölkənin rəhbəri gəlib, indi Paşinyan öz silahlı gücləri ilə öz insanını əzir. Yəni, bu kimi məsələlər də var əslində. O baxımdan düzdür, çox təkid edirlər, amma əslində özləri də bunda maraqlı olmamalıdır. Necə ki, bugün məhkəməsi keçirilən insanların azad olunması ilə və yaxud da Ermənistana verilməsi ilə bağlı davamlı şəkildə ayrı-ayrı platformalarda bəyanatlarla çıxış eləyirlər. O da əslində daxili auditoriyaya hesablanmış bir məsələdir. İndi də bu şəkildə açıqlamalarla bir tərəfdən dünyaya biz sülhü istəyirik, biz Azərbaycanla da sülhü istəyirik və onun tez bağlanmasını istəyirik mesajını vermək istəyirlər. İkinci bir tərəfdən də göstərmək istəyirlər ki, əslində sülh istəyən tərəf bizik, biz açığıq və s. Yəni, Simonyan arxasında deyir ki, mən Azərbaycanda tədbir olsa gedə bilərəm və yaxud da oradan kimsə gələ bilər. Əslində, bununla bağlı belə deyilmişdi. Elə bizim bu qeyri-rəsmi formada yayılan informasiyada da o vurğulanmışdı ki, daha sonra təbii ki, bütün bu proseslər olacaq. Erməni nümayəndələr gələcək, bizim nümayəndələr gedəcək. Necə ki, bu vətəndaş cəmiyyəti nümayəndələri getmişdilər. Yəni, bunlar baş verəcək. Amma indiki mərhələdə bunun baş verməsi həm təhlükəsizlik baxımından çox risklidir, həm dediyiniz o revanşist qüvvələri qıcıqlandırmaq baxımından da risklidir. Nə ehtiyac var indiki məqamda? Və ən təhlükəsi də, yenə deyirəm, Ermənistanda artıq sülh sazişi imzalanmadan, konstitusiya dəyişikliyi olmadan bu məsələlər artıq yoluna qoyulubsa, prezidentlər bir-birinə qarşılıqlı səfərlər edirlərsə, o zaman heç konstitusiya dəyişməyə də ehtiyac yoxdur, bunu gələcəyə də saxlaya bilərik, onsuz da sülh var, onsuz da yeni müharibə gözlənilmir. Yəni, bu kimi fikirlərə qapıla bilərlər. O baxımdan bu məsələdə imtina həm də beynəlxalq birliyə verilmiş mesajdır. Elə orada iştirak eləyəcəklərə verilmiş mesajdır ki, Ermənistanın qarşısında konkret öhdəliklər var və Ermənistan bu öhdəlikləri icra eləyəndən sonra real sülhdən danışmaq olar. Bu gün real sülh yoxdursa, deməli, bu real səfərlər də olmamalıdır.
Aydındır. Rəşad bəy, mən əməkdaşlarımıza təşəkkür edirəm yeri gəlmişkən xəritəni bizə təqdim etdiklərinə görə. Gəlin elə o kommunikasiyalarla bağlı bayaq danışdığımızı bir də üzərində göstərək, görək Paşinyanın təklif elədiyi, xüsusilə də Azərbaycan prezidentinin açıqlamasından sonra gəlmişdi. Ona müsbət cavab kimi dəyərləndirilmişdi kommunikasiyalarla bağlı. Müsbət cavabdırmı bu? Təbii ki, müsbət cavabdan söhbət gedir. Birinci, məsafə baxımından olduqca uzaq məsafədir. İkincisi, yenə deyirəm, o qədər ərazidə, həm də çətin keçilən ərazidir. Və üçüncüsü də o qədər ərazidə təhlükəsizliyi təmin etmək böyük problemlərdir. Yəni, Ermənistan nə edəcək? Bütün o qədər məsafədə ordu yığacaq və Azərbaycandan keçən maşınları mı oradan keçməsini təmin edəcək? Burada sadəcə yük daşımalarından hələ ki söhbət gedirdi. Fərqi yoxdur, yük olsun. Yəni, bu yükü daşıyan bizim ərazimizdən söhbət gedirsə, bu bizim sürücülər olacaq da. Bizim vətəndaş daşıyacaq o yükü maşını ilə və s. ilə və ilə axırına. Axırı ki, bu təbii ki, hətta belə deyək, orada qatar yolu deyil ki, deyim ki, buradan yüklənəcək, özü gedəcək. Söhbət maşınla, hətta orada onu ermənilərə təhvil verib, orada bizimkilər alsa belə, yenə də mənim yüküm oradan daşınır və onun da təhlükəsizliyi təmin olunmalıdır. O baxımdan o qədər məsafəni biz belə deyək, keçməkdənsə elə İran ərazisindən olan məsafədən də rahat şəkildə istifadə edə bilər. Yəni, dəyişən bir şey olmur. Bizim üçün vacib olan o 42-43 kilometrlik məsafədə tez bir zamanda işə başlanması, təhlükəsizliyin təmin olunması və maneəsiz keçidin təmin olunmasıdır. Aydındır. Və istəyimiz də ondan ibarətdir. Yoxsa ki, o qədər yeni marşrutlar düzəltmək olar ki, Qazaxdan da Ermənistan ərazisinə kifayət qədər yaxın məsafə var. Oradan da bir, necə deyək, yol açmaq olar. Bütün bunlar, yenə deyirəm, çıxış yolu deyil. Və Paşinyanın da bütün bu istiqamətdə verdiyi bəyanatlar, bütün bu çabalar faktiki olaraq qəbul olunan deyil. Aydındır. Çox təşəkkür edirəm Rəşad bəy, ətraflı şərhiniz üçün. Cənubi Qafqazdan